İranda qeyri-adi səbəbli qətl hadisəsi törədilib. At 10 yaşlı qızını kəmərlə boğaraq öldürüb. Hakim qarşısına çıxarılan kişi cinayəti etiraf edib. Onun ifadəsinə görə əsəblərini idarə edə bilmədiyindən belə bir əməl törədib. Hüseyn Ələf adlı kişi 10 yaşlı qızı Xədicə Orucunu boğaraq öldürüb. Kişi ifadəsində bildirib ki, qızı onun üstünə qışqırdığına görə onu öldürüb. O mənim üstümə qışqırdı. Əsəbləşdim və nə edəcəyimi bilmədim. Belə bir hadisə baş verdi deyə Hüseyn peşman olduğunu dilə gətirib.